Əməliyyata. Səni xəstəxanaya görürək, cərrah yoxdur. Əmək ərdin götür telefonu, başqa bir telefonda cərrah sür. Deyilə, tez ol gəl, mənim oğluna əməliyyat eləyəsən. Bu cərrah da tez bazar durur gəlir, gir əməliyyat otağına, bunun oğluna əməliyyat eləyir. Əməliyyatdan çıxır, atas deyir ki, nə oldu? Oğlum yaşayacaq, nətərdir vəziyyəti? Bu da baxır bana belə, cavab vermir də, başını aşağı salıb, belə çıxır gedir. Bunun dalında bu cərrahın köməkçi yoxdur qız. O çıxır deyir ki, ayata, narahat olma, oğlun yaşayacaq, hər şey yaxşıdır da. Atas da buna deyir ki, bəh, sən nə yaxşı qızsan, nə gözəl qızsan. Bu, sənin cərrahın var ha, çox alçaq adamdır, mənə cavab vermir də, başa çıxır. Başım buluyor, çıxır gedir. Deyir ki, qurban olun, elə deməyin də, o. Onun oğlu bu gün avariya çöp ölüb, rəhmətə gedib. O, oğlunun dəfnində getmək əvəzinə gəlib sənin oğluna əməliyyat elədi. Ona deyə eləsinə də, başa çıxır. Başlayır, ağlamağa atası. Gör, alçaqlığı deyirəm, sənə alçaqlığı deyirəm. Bu, həkimin ürəyinə bax, bunun alçaqlığına bax, Sən də burada verdiksən. Əkala gəl, harasıdır bunu gülməli anikdot? Billəndə gülməlidir, billəndə. Sonradan maçaqsın da. Şəmi eşdirsən, mən bu anikdotun əvvəlinə qulaq atdım, gördüm gülməlidir. Başa üçün, axıra kimi qulaq atmadım. Sən demə axır belə anikdot, ağlaq. Biz, boş danışma. Sənə indən belə axıra kimi qulaq atmadım.